Salam uşaqlar. Bu gün test topusundan 58-59 tiplə deməli 2 sual izahına baxaq. Hansı ki qəbul imtahanlarında 4-cü qrup testlərində keçəndən hətta səhv eləmirəmsə 1-ci qrup qəbul sualında da bu tipli testlərə rast gəlirik. Əslində rahat suallardır, lakin bir balaca hər dəfə deyirəm, riyazi qabiliyyətimiz yaxşı olmalıdır. Gəlin suallara baxaq. Deməli bizə verilib ki, qələvlər, onların kütləsi hər birini n miqdarda verib. Reaksiya sərf olunan H3PO4 maksimal mol sayı metalın bərkiyini bizdən soruşur. Yoldaşlar, bu nəyə əsaslanır? Yəni dərs izahı zamanı mən həmişə deyirəm, bəzən testlərdə var, o aza çox, çoxa az prinsipinə əsaslanır. Gəlin indi görək bu hardan çıxır bu sual. Onun lap geniş izahını verirəm ki, bir də bu tipli suallarda çətinliyi çəkməyəsiniz. Gəlin, məsələn, qələvlər özümüz üçün götürək. Tutaq ki, litium OH götürmüşük. Məsələn, natrium OH götürmüşük, kalium OH. Və bizə verir ki, bunlar hər birini eyni kütlədə götür. Reaksiya sərf olunan ortofosfat turşusu maksimal mol miqdarını məsələn verir N1, N2, N3. Gəlin özümüz üçün məsələn reaksiyalar aparaq. Bax, tutaq ki, yazıram litium OH üzərinə gəlsin H3PO4. Turşu ilə əsasın reaksiyasıdır. Lap gəlin biz bunu 3 mol götürək. Yəni 3 moldan məsələn baxaq. Bax, uşaqlar, görürsünüz ki, reaksiyanın özünə görə bunun kütləsi nə qədərdir? 3 vurulsun, litiumun kütləsi biz bilirik ki, 7. Deməli, oksigenin kütləsi 16 eləyir 23, hidrogen də 1, 24. 3 vurulsun 24-ünə reaksiyaya görə nə qədər ortofosfat sərf olunub? Molla verdiyinə görə yazırıq 1 mol. Amma şərtdə bizə kütləsini nə qədər verib? Hər birini M. Məsələn, buna yazaram M-nə, tutaq ki, bir x mol ortofosfat turşusu. Buradan x-i hesablayıram. X bərabərdir M bölünsün 3 vuraq 24. Hələ ki, bu şəkildə saxlayıram. İndi məsələn, ben natrium hidroksidə görə hesablasam yenə. Natrium hidroksid üzərinə gəlsin H3PO4. Gəl lap bunu yenə 3 götürək. 3 vurulsun 40-a. Əgər 1 mol ortofosfat sərf olunursa, bizə şərtdə hər birini M vermişdi. M-ə də yazaram bir Y. Buradan Y hesablasam, Y bərabərdir, deməli M bölünsün 3 vurulsun 40. Ən sonda isə gəlin kalium OH-a görə hesablayaq. 3 kalium hidroksid üzərinə gəlsin H3PO4. Buradan bunun 3 vurulsun 56-sına əgər 1 moldursa, M-nə görək nə qədər sərf olunur? Z. Buradan da Z bərabərdir. M bölünsün 3 vurulsun 56. Yoldaşlar, artıq bundan sonrası riyaziyyatdır. Hər tərəfdən M bölə 3, M bölə 3, M bölə 3-ü aparsaq, əksinə, yəni, məsələn, görək ki, burada kəsrin, məsələn, X-da qiymət, məsələn, 24 dəfə azalır. Y-də, lap M-i ixtisar eləməyək, M-i saxlayaq. Y-də M bölək 40 olur, Z-də də M bölünsün nə qədər eləyəcək? 56. Biz də riyaziyyatdan bilirik ki, kəsirin sürətini dəyişməyib, məxrəci artırdıqda kəsirin qiyməti azalır. Yəni, kiçik ədədə bölsəm, böyük ədəd alaram, böyük ədədə bölsəm, kiçik ədəd alaram. İndi yoldaşlar, bizdə, yəni burada aydındır ki, ən böyük X olacaq, sonra Y olacaq, sonra Z olacaq. Amma bizə bunları N1, N2, N3-nə verib. İndi biz bunları tapaq. Hansı N1-dir, hansı N2-dir, hansı N3-dür və onu da artıq buradan istifadə edəcəyik. Verib ki, N2 böyüdür M1-dən, üzr istəyirəm, N3-dən, o da böyüdür M1-dən. Biz də əvvəlcədən tapmışdıq ki, X böyüdür Y-dən, o da böyüdür Z-dən. Və şərtdə də verib N2 böyüdür. N2 böyüdür N3-dən, o da böyüdür M1-dən. Deməli, X-in yerində bu, Y-in yerində bu, Z-in yerində isə bu dayanıb. İndi baxaq, görək. N2 mol ortofosfat, deməli, Y-dən bizə gəlmişdi. N2-in yerinə yazıram Y. N3 bizə nədən gəlmişdi? Z-dən. N1 də gəlmişdi, deməli, X-dan. Eləmi? Bu da gəlib X-dan, böyük X-dan. İndi N2, yox, kiçik X. Kiçik X nəyə görə hesablamışdım? Litiuma görə. Deməli, Y-im oldu litium. Kiçik Y-i nəyə görə hesablamışdım? Natriuma görə. Deməli, Z-im oldu natrium. Deməli, kiçik Z-i nəyə görə hesablamışdım? Kaliuma görə. X-im da oldu kalium. Bax, bu qədər. Tapdım ki, X-im, deməli, kalium imiş, Y imiş.
deməli litium imiş, Z-im də natrium imiş. Aydındır? Bax bu şəkildə. İndi bizə verir ki, metalların bərkliyinin arasında hansı münasibət doğrudur? Yoldaşlar, biz də bilirik ki, litium, natrium, kalium, yəni bu istiqamətdə litiumdan başqa hamısı bıçaqla kəsib. Bu istiqamətdə bərklik necə dəyişir? Bərklik azalır. Eləmi? İndi gəlin baxaq. Litium nə ilə ifadə eləmişdik? Y-ilə, natrium nə ilə ifadə eləmişdik? Z-ilə, kalium nə ilə ifadə eləmişdik? X-ilə. Elə, indi deməli burada biz X-a uyğun gördük bərklik A-dır. Deməli bunun bərkliyi A-dır. Z-ə uyğun bərklik C-dir. Deməli bunun bərkliyi C-dir. Y-ə uyğun bərklik B-dir. Deməli burada yazırıq B. İndi bizdən nəyi soruşur? İndi aydındır ki, deməli hamısının böyükdən, yəni bu istiqamətdə biz dedik ki, bərklik azalır. Onda B-nin bərkliyi böyük olacaq C-dən, onun da bərkliyi böyük olacaq A-dan. Və bunu da bu şəkildə ifadə edə bilərik. Sualın düzgün cavabı A variantı. Bilirəm, biraz uzun getdi, lakin istədim tam dərinliyi ilə, tam əhatəsi ilə sizə izah edeyim. Yəni, bu tipli suallarda aza çox, çoxa azla işləyə bilərsiniz. Bu aza çox, çoxa az hardan gəlir, onun istədim mənasını sizə verim. Məsələn, gəlin 59-cu sualı artıq onunla işləyək. Artıq yəni, lap necə deyim, çətin yolla yox, nisbətən asan yolla işləyək. Bax, indi yoldaşlar, bizə verib ki, qələvi metallar, aydındır ki, bu ola bilər litium, natrium və kalium. Və reaksiya sərf olunan xlorun kütləsini bizə verir. Litium, məsələn, hər birinin xlorla reaksiyasını yazsaq, əmsallaşdırsaq, litium xlor, xlora görə bura 1-2, bura 1-2, natrium xlorla reaksiyasından alınacaq natrium xlor, xlora görə bura 1-2, bura 1-2, kalium xlorla reaksiyasından alınacaq kalium xlor, bura 2, bura 1-2 yaza bilərik. Yenə eynidir. Yoldaşlar, bir dənə fikir verin. Qələvi metallar X, Y, Z hər birini A miqdarı, yəni hər birini eyni kütlədə verdiyinə görə, indi xlorların da miqdarı dəyişmir. Hər biri 1 mol, 1 mol, 1 moldur. Deməli, bu zaman, bax, aza çox, çoxa az prinsipindən istifadə edəcəyik. İndi artıq mən onun tam izahını vermirəm, qısa yolla gedirik. Bax, deməli, litiumun kütləsi, yəni bilirik ki, ən azdır, kalium ən çoxdur. Deməli, ən az kaliuma sərf olunan xlorun miqdarı ən az litiuma sərf olunan xlorun miqdarı çox olacaq. Ən çox kaliuma sərf olunan xlorun miqdarı isə az olacaq. Aydındır ki, bu xlor, natriuma sərf olunan xlorun miqdarı isə orta miqdarı tutacaq. İndi özü verib ki, M1 böyükdür M3-dən, o da böyükdür M2-dən. Bax, M1 X-a sərf olunan idi, M3 Z-ə sərf olunan idi, M2 də Y-ə sərf olunan idi. Ən çox hansı idi? Xlor. Xlor nəyə sərf olundu? Litiuma. Deməli, ən çox sərf olunan xlor litiuma sərf olundu. Deməli, X oldu litium, sonra natriuma sərf, ən az belə deyək, yaxşı, ən az sərf olunan xlor kalium idi. Bura yazdıq bir kalium, burada qalır natrium. Bax, bu da bu. İndi yoldaşlar, gələk. Deməli, tapdıq ki, gəl öz sıramızı yazaq, litium, natrium və kalium. Bu bizim dövrü sistemdə mövqeyimizdir. İndi litiumu tapdıq, deməli, litium X imiş, natrium Z imiş, kalium da Y imiş. Bu da bu. Sonra, X-a uyğun ərimə temperaturunu verib T1, bununki oldu T1, Z-ə uyğun ərimə temperaturunu verib T3, bununki oldu T3, Y-ə uyğun ərimə temperaturuna verib T2, bununki da oldu T2. Yoldaşlar, biz də bilirik ki, dövrü sistemdə fiziki xassələrdən danışmışıq. Yuxarıdan aşağı doğru getsə, qələvi metalların ərimə temperaturu və bərkliyi neynirdi? Azalır. Amma bizdən soruşur ki, ərimə temperaturlarının artma sırası, yəni ən az T2 olacaq, sonra artır T3 olacaq, sonra da artır T1 olacaq. Bu da bu. Və bu da bunun qısa, sadə, riyazi məntiqi yolu. Yox, əgər tam başa düşməsəz, birinci yolla da işləyə bilərsiniz, amma o da eyni bu nəticəyə gələcək.